Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Kəmran Muxtarovun sədrliyindən Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə təqsirli bilinən Ruhiyyə Mürvət qızı Tahirovanın növbəti məhkəmə prosesi keçirilib. Cinayət işində şahid kimi tanınan zərər çəkmiş şəxsin anası Səriyyə İsrafilova ifadə verib. O, oğlunun yatan yerdə öldürülməsindən narazılığını bildirib. Bu qadının yanına çox kişi gəlib gedirdi. Ruhiyyə mənim oğlumu yatdığı yerdə vurub. Qonşulara gedib deyib ki, oğlanı mən öldürmüşəm. Oğlumu ailəsindən mən özüm ayırmışdım. Samir həbsxanadan çıxandan sonra qoymadım geçsin Sumqayıta, yanımda qalırdı oğlum. O metal yığıb məntəqələrə təhvil verirdi. Elə olurdu, gecələr evə gəlmirdi. Sən demə, gedib bu qadının yanında qalıb. Mən balamı süpürgəçiliklə böyütmüşəm. Şahid Səriyyə İsrafilovanın ibtidai istintaqa verdiyi ifadəsi elan olub. Məlum olub ki, Samir 2019-cu ildə əf sərəncamı ilə həbsdən azadlığa çıxıb. Məhkəmə iclası 2 dekabr tarixinə kimi təxirə salınıb. Xatırladaq ki, bu il mayın 30-unda səhər saat 9 radələrində Sabunçu rayonunun Sabunçu qəsəbəsindəki evlərin birində 38 yaşlı Samir Yanvaroğlu İsrafilovun kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, cinayət əməlini törətməkdə şübhəli bilinən 48 yaşlı Ruhiyyə Mürvət qızı Tahirova polisə əməkdaşları tərəfindən saxlanılıb. İlkin məlumata görə, cinayət hadisəsi şəxsi münasibətlər zəminində baş verib. Belə ki, onlar sevgili olublar.